Bugündən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Bakı-Qəbələ-Bakı və Bakı-Axstafa-Bakı marşrutları üzrə sərnişin daşımasına start verib. Qərb bölgəsinin kiçik rayonlarından olan Axstafa rayonu həm də ölkəmizin ən böyük dəmir yol vağzalı stansiyası sayılır. Bu əraziyə ilk dəfə olaraq elektrik sürət qatarının gəlişi başladı. İlk dəfə olaraq Bakıdan Axstafaya yola düşən Bakı-Axstafa-Bakı sürətli sərnişin qatarı Axstafa dəmir yolunda belə qarşılandı. Qatarın istifadəyə verilməsini rayon sakinləri də sevinclə qarşılayıb. Çox gözəl, çox gözəl. Gediş gəliş də asan oldu, rahat oldu. Uğurlu olsun, xeyirli olsun. Axstafaya bu qatarın ayaq açması, gəlməsi çox gözəldir. Bu sadəcə bütün cəmaat, millətimiz bayram eləyir. Bu dəqiqədə hamıda əhval ürəyə var. Qeyd edək ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti Novruz bayramı ilə əlaqədar artan sərnişin tələbatını nəzərə alaraq Bakı-Axstafa marşrutu üzrə 19 və 20 mart tarixlərinə əlavə olaraq reislər də xəttə buraxacaq. Vasif Akifoğlu, Rəşad Əli İskəndərov, Müşabə Hidayət qızı, Space Xəbər, Axstafa.